Çempionlar Liqasının play-off mərhələsinin ilk oyunları çərçivəsində keçiriləcək Qarabağ-Newcastle oyununa hakim təyinatları açıqlanıb. Görüşü Norveçli hakimlər idarə edəcək. Referi Espen Eskos olacaq. Ona yan xət hakimləri qismində Jan Erik Engan və İshak Elias Başevkin kömək göstərəcəklər. Dördüncü hakim funksiyasını Sigurd Kringstad yerinə yetirəcək. VAR Rob Dipperingə, AVAR isə Denis Higlerə həvalə olunub. Qeyd edək ki, maç fevralın 18-də Tofiq Bəhramov adına Respublika stadionunda keçiriləcək və saat 21:45-də başlayacaq. Cavab görüşü isə Mərkəzi Avropa vaxtı ilə fevralın 24-ü saat 21:00-da, Bakı vaxtı ilə fevralın 25-i saat 00:00-da start götürəcək.